da salamçılar. Bugün market vlog çəkirik. Yollanaq obaya, oradan danışarız sizinlə. Bəli uşaqlar, gördüyünüz kimi obaya artıq çatdıq. İndi keçəyi al verilməyə yavaş yavaş. İndi birinci növbədə şiniyyatları seçək uşaqlar. Bəli uşaqlar, şiniyyatı hələ seçməmişik. Birinci food cola götürdüm. Nə baxacaq, başqa nə götürə bilirik. Uşaqlar, bir dənə də tipsi götürürük. Uşaqlar, indi bunları qutardık, getirik şiniyyatları uşaqlar. Salışa bildiyim qədər videonu uzun atacağım. Uşaqlar, indi bundan almışam. Eti puf deyilir. Bilmirəm nələr avıram, hələ ki baxırıq. Heç nə tapam bilir də yani. Uşaqlar, iki dənə də var bundan aldım. Deyilənə görə bunun iki dənəsi bir manatdır. İndi. İndi bunun birinin içində dört dənə var. 2 dənə alanda 8 zəngir. Bu hamı bilir. Təkcə 2 dənəsi 1 manatdır. Aldıq da baxar. Bir də evə gedəndə bunların açılışını da göstərəcəm sizə. Uşaqlar, 2 dənə də adikdə götürürük. Adikdə. Baxacaq başqa. İndi çox yüksək sat da almaq istədim. Çox bəs eləmədim. Uşaqlar, hamısını əlimdə yerləşdirəmədim. 3 dənə bundan götürdüm, 3 dənə əlində tutamadım, yəni sübutun göstərədim kasada. Gedək başqa yerlərə, baxay bir də. Bu da bizim şiniyyatlarımız, uşaqlar, hələ ki, davam edirik. Uşaqlar, artıq siparişlər bu qədər, yəni sipariş yox. Artıq aldıqlarımız bu qədər, kesirik kasaya, oradan da ödəmə yazıyıq. Baxın, uşaqlar, bura qoyduq hamısını. Bu konfetlər bizim deyil, konfetlərinizdə yemişik. Onu keçək ödəməni eləyək. 3, 2, 1. Olmadı. Qaldıramədi, səbət aparım. Şu səbəti götürdüm. İndi əşyaları yığırıq. İndi qoyduq. Baxın, 1, 2, 3, 1, 2, bir dəqiqə uşaqlar, hə, davam. Bir dənə bunu alırıq. Uşaqlar, hamısını yığdırsını. İndi gedirik kasaya. Uşaqlar, video bu qədər idi. Bura kimi baxdığınız üçün çox sağ olun. Maşınlar çoxdur, bəlkə səsim gəlmir, üzrünü istəyirəm. Amma ödəməni elədik, hər şey qutardı, sağ olun, salamat qalın, salamat qalın. Abunə olmağı da yaddan çıxadmayın, adam çoxdur. Nişə atın, yorumda sizi gözləyəcəm, bilməm, bəlkə deaktiv eləyəcəklər. Sağ olun, şəhər, görüşərik.